Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan-Roma nizamnaməsinin 1999-cu ildə imzalayıb. 2004-cü ildə isə Ermənistan Konstitusiya Məhkəməsi bu hüququ aktı ölkə konstitusiyasına zidd adlandıraraq sənədin ratifikasiyasını sonraya saxlayıb. İndi isə Beynəlxalq Cinayət Məhkəməsi Rusiya Prezidentinin həbsinə order verir və ermənilər 23 ildir təxirə saldıqları sənədi tələsik qəbul edirlər. Bəs Moskva ilə İrəvan arasında nələr baş verir? İki müttəfiqin münasibətləri sona mı çatdı?